Akşamdan akşama başladı. MTV'de akşam şovu. Mikail'in təqdimatında Akşamdan akşama. Sabahınız xeyir olsun dəyərli tamaşaçılar. Yenə mən Mikail Güləddinoğlu MTV-dəyəm. Axşamın bu saatında demək ki gözünüz bizdədir. Axşamdan axşama şousu başladı. Eşq olsun ansambl heyətinin hər bir üzvünə başda Rauf qardaşım olmaq şərti ilə var olun hər biriniz. Eyni zamanda MTV kollektivinin bir qismi buradadır. Operator dostlarım, rejissorlar, səs rejissorları, hər biri. Tima səsin gəlsin. Bəli, Timanın da səsi gəlir. Səs rejissorlarımızdan biri, eləcə də Rayət də buradadır. Səsimizə rayət edir. Eşq olsun deyirik və başlayırıq. Bugün böyük şövqlə başladım verilişi. Niyə? Həqiqətən... Valla elə qonaqlar dəvət edirsən ki, hərdən, məsələn də, o qonaqlardan biri ilə yaxşı münasibətim var. Yəni, verilişdən kənarda nəzərdə tuturam. Amma bugün hər üç qonağımızın üçü ilə də mənim münasibətim o qədər gözəldir. İstər verilişdə, istər verilişdən kənarda, ey şənliklərində, tədbirlərdə də hər biri ilə görüşürəm, özü də canı dildən. Mən onları çox istəyirəm, mən tam əminəm ki, şübhəsiz ki, onlar da bizi çox istəyir. Bəli, ilk olaraq o çox istədiklərimdən dəvət edəcəm. Maşallah olsun, yaradcılığında dayanmadan çalışır və səhnəyə də yaraşır, davranışı da gözəldir, ifa tərzi də gözəldir və bugün də nə gözəl ki, gəlib Mikail qardaşının verilişinə. Nurlan Namazov gəlir. Axşamın xeyir olsun Nurlan. Axşamın xeyir olsun əziz qardaşım. Həqiqətən də öz qardaşım verilişinə gəlmişəm. Salamlayıram bütün dəyərli tamaşaçıları. Nə güzəl ki, bu gün birlikdəyik inşallah. Eşq olsun, var ol və bugün həqiqətən gözəl ifalar və gözəl də söhbətlər olacaq. Digər bir qonağımızı mən dəvət etmək istəyirəm ki, elə veriliş başlamadan öncə mən onun özünə də bizim rejissorla söhbət edirdi. Dedim ki, həqiqətən mən o oğlan xətrini çox istəyirəm. Çünki o münasibət ki var, o münasibətdən doğandır bu mehribançılıq. O münasibət ki, belə bir söz var da, yəni el dilində deyirlər ki, filan kəs həqiqətən öz yerini bilir. Valla, səhnədə də, səhnədən kənarda da, davranışında da xüsusilə sayılır, seçilir. Seyran gələcək, Seyran Əliyev! Axşamın xeyir olsun Seyran, xoş gəlmişsən əzizim. Hər vaxtınız xeyir olsun mənim dəyərli qardaşım. İlk öncə xalqımızı salamlayıram, gözəl musiqicilərimizi salamlayıram, səni salamlayıram və dəyərli musiqici sənət yoldaşlarımı salamlayıram. İnşallah əminəm ki, sənin başçılığın altında bu gözəl verilişimiz çox baxımlı və onsuz da baxımlıdır, çox baxımlı və rəngarəngli olacaq. Buna şübhəmiz yoxdur. Təşəkkür edirəm, bir daha dəvətin üçün sağ ol. Var ol və dəvət etdiyim mənim dostlarımın da ifaları bir gözəllik qatacaq. Canlı ifalarımız da olacaq. Rauf Gil buradadır, maşallah olsun. Bəli, bir xanım qonağımız da var ki, həqiqətən mənə əzizdir, həqiqətən mənə doğmadır. O mənim yol yoldaşımdır. O mənim həm də sirdaşımdır.
ifası da gözəldi. Mən o hər dəfə biz daha çox eşəniklərində bərabər şəkildə çalışırıq. Demək olar ki, bərabər çalışırıq eşəniklərində. Ayın bir 30 günü varsa, məsələn deyirəm, bir 10 dəfə toya gedirəmsə, o toyların 8-i elə həmin xanım da orada olur. Bir komanda şəkilində çalışırıq. Mən burdan Fərhad Tufanı da salamlayıram və 3 dəfə salamlayıram. Bəli, 3 dəfə salamlayıram. Var olsun Fərhad Tufan və həmin xanım qonağımız bu gün öz gözəl ifası ilə gələcək. Əslində tamaşaçılara yad deyil, dinləyicilərə yad deyil onun avazı. Çünki Azərbaycana kifayət qədər səs salan muğam müsabiqəsində onsuz da tanındı, onsuz da sevildi və mütəmadi olaraq da çox mötəbər tədbirlərdə, Azərbaycanın hüdudlarından kənarda olan rəsmi tədbirlərdə də iştirakı olur, iştirakı ilə sayılır, seçilir. Əzizim öz gözəl mahnısı ilə gələcək. Gülnar Qüdrətli gəlir. Buyursun. Gəlmisən, buyur əyləş. Səfa gətirmisən, axşamın xeyir olsun. Mənim dəyərim sözün əsr mənasında. Süngərli mikrofonu zəhmət olmasa. Nə yaxşı ki,
MTV'de de görüştük. MTV'de olan verilişimde de görüştük. Diğer televizyada görüşmüştük. Ama bugün de kismet oldu. Maşallah olsun. Sen davet eləyəndə gah tədbirlərdə olursan, eşənliklərində vaxtın zamanın olmur deyək. Ama her zamanki kimi sevə-sevə her dəfə dəvətimizi qəbul eləmişsən bugünkü kimi. Xoş gəlmişsən. Çox sağ ol, Mikayıl, əziz qardaşım. Çox təşəkkür edirəm dəvətin üçün. Mənim üçün də çox xoşdur. Həm doğma komandadır bizə təbii ki, MTV komandası hər zaman. Həm də mənim çox dəyərli, həm sənət yoldaşlarım, həm dostlarım. Mən də çox məmnun oldum ki, bugün onlarla bərabər bir verilişdə iştirak edirəm. Sən də ki, təbii ki, mavi ekranların bəzəyisən, MTV-nin bəzəyisən, axşamdan axşamanın təbii ki, göz bəbəyisən. Mənim üçün də çox xoş oldu, gözəl bir axşam olacaq inşallah bugün. İnşallah ki, bəli, buna qəti şübhəmiz yoxdur, gözəl ifalar olacaq. Günlər, neçənci ildə idi Muğam müsabiqəsində? 2013-cü ildə idim Muğam müsabiqəsində. Düzdür, o vaxt biraz balacaydım, kiçik idi yaşlarım təbii ki, 10 il keçib artıq. Belə, 2013-cü ildə təbii ki, gözəl həyəcanlar idi, gözəl vaxtlar idi. Bizim üçün çox gözəl bir təcrübə oldu. Həm həyat təcrübəsi oldu, həm səhnə təcrübəsi oldu. Təbii ki, səhnə təcrübəsi oldu hər birimiz üçün. Çox gözəl idi. Və həmin müsabiqədə neçənci idi? 4-cü televiziya Muğam müsabiqəsi və müsabiqədə də laureat oldun sən. Bəli, bəli, 3-cü yerin qalibi oldu. Bu yaxınlarda da, belə bu yaxınlarda deyəndə, yəni elə yaxın keçmişdə, mötəbərdə tədbirdə idin, Azərbaycan hüdudlarından kənarda idi. Bəli, biz Brüsseldə idik, Belçikanın paytaxtı Brüsseldə təbii ki, gözəl bir tədbirdə idik. Ümumilli liderimiz Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş bir tədbirlə çıxış etdik. Yüksək səviyyədə, təbii ki, hər zaman biz Azərbaycanımızın hüdudlarından kənarda da təmsil edirik Azərbaycanımızı. Təbii ki, bu bizim borcumuzdur və bu tamam başqa bir hisslər, təbii ki, ölkəmizi təmsil etmək. Bütün sənət yoldaşlarıma da uğurlar arzu edirəm. Mən sevinirəm həqiqətən bütün sənət yoldaşlarımı görəndə hər zaman hüdudlarımızdan kənarda, elə öz hüdudlarımızda da mənim üçün çox xoşdur. Hər birinə uğurlar arzulayıram. Eşq olsun. Və mənim dəyərli dostlarım, istər Seyran, istərsə də Nurlan Namazov, mən izləyirəm sizləri və çox da sevinirəm ki, bir var yerində dayanmaq, amma maşallah olsun, yeni mahnılar yazdırmaq, o mahnıların üzərində çalışmaq, eyni zamanda pedagoji fəaliyyətlə də məşğul. Seyran, sən məşğulsun, bilirəm ki, məşğulsun. Bəli, bəli. Mən belə deyək də, Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşən 10 nömrəli uşaq musiqi məktəbində 9 ildə artıq xanəndə müəllimiyəm. Buradan fürsətdən istifadə eləmək istəyirəm Tahir müəllimə, direktorumuz və Sədaqət xanıma, eləcə də bütün müəllim kollektivinə və öz tələbələrimə öz salamlarımı çatdırırım. Eşq olsun. Və Respublikanın xalq artisti Mir Yusiflə bərabər Nurlan da bir möhtəşəm işi ərsəyə gəldi. Maşallah olsun. Və sonrasını başım qarışıb bilməmişəm ki, yeni klip nəzərdə tutmuşsan yoxsa? Maşallah, gününüz olsun. İnşallah bir dənə də ifamız var. Neftçi Futbol Klubuna him yazılıb, orada da ifalarım var, çıxışlarım var. Elə demək olar ki, bu ifa obisindən də daha yaxşıdır. İnşallah onu da təqdim edəcək Allah qoysa. İnşallah. Yəni, davam edirik. Davam da olmalıdır. İnşallah. Ya hər birinizin yaradıcılığında uğurlar arzu edirəm və istəyirəm ki, növbəti bir ifanı Seyran'dan dinleyek, daha sonra devam edeceğiz. Sen bir deniz olaydın, ben sahilde kayalım, şükreyeydin kalkaydın, sineme çırpılaydın. Sen bir deniz olaydın, ben sahilde kayanım. Şükreyeydin kalkaydın, sineme I'm
şəmənim olaydın, ay şəmənim olaydın. Şəmənim Sen
Mikail, mən ölsəm sinəmi yumuyum, sinəmdə yar ətri var neynə. Ancaq, ey kimlərə qaldı dünya, dolu boşaldı dünya. Kimlərə qaldı dünya, dolu boşaldı dünya. Bir sirli kaldı dünya, olmadı sirin aşan, olmadı sirin aşan, sehirli kaldı dünya. Teşekkürler. Avazına kuvvet. Avazına kuvvet. Seyran. Teşekkür ederim. Çok güzel. Çok ve aynı zamanda ansambl heyeti. Var olun. Değerli musikçilerimiz var olsun. Ayrılıkta eşk olsun söyleyirəm. Ve sponsorlarımıza teşekkürlerimizi bildirmeyin. Vaxtıdır. Değerli sponsorlarımız. İlk önce DSP'den danışacağız. DSP bir dünya brendidir. Elektrik məişət avadanlığı içerisinde bir nömrədir DSP ve bugün DSP'dan təqdim olunan her bir elektrik məişət avadanlığını yüksək keyfiyyətlə ve təbii ki Zəmanət Sədərə Ticaret Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanından tapmaq mümkündür. Özde onu da vurgulamalıyam ki DSP'de həm toptan həm də pərakəndə satış var. Eyni zamanda DSP.Azərbaycan Instagram səhifəsi var ki həmin Instagram səhifəsi vasitəsilə onlayn alışverişinizi edə bilərsiniz. Münasib qiymətlər də onsuz da DSP'de amma bir də mənim adımız çəkin. Mikaildən eşitdim, gəldim, söyləyin və endirimlərdən mütləq şəkildə yararlanın. 070-777-0303 nömrəsi aktivdir. Təşəkkürlər DSP-yə. Digər təşəkkürüm Yovşan Klinikasındadır. Əziz cənublar, artıq bilirsiniz ki, uzağa getməyə heç bir ehtiyac qalmadı. Çünki cənubumuzun tam mərkəzində, Biləsuvar şəhəri Heydər Əliyev prospekti 333 ünvanında Yovşan Klinikası müasir tibbi avadanlıqlarla və ən əsası da odur ki, həmin tibbi avadanlıqlarda yetərincə məlumatda olan peşəkar həkimlərlə xidmətinizdədir Yovşan Klinikası. Və həftə içi hər gün Yovşan Klinikasında tanınmış terapevt Xoşbəxt xanım Ağayeva, eyni zamanda terapevt Ərfətdar Ruhullayev, cərrah proktolog Vaqif Məlikov və həftənin şənbə günü, eyni zamanda 3-cü gün və şənbə günü okulist və oftalmoloq Sevinç xanım Həsənova pasiyentləri pulsuz qəbul edəcək. Eynək təyini pulsuzdur, müayinə tam pulsuzdur. Eləcə də şənbə günləri tanınmış ginekoloq Gültaq xanım, eyni zamanda nevroloq İlahə Əzizova, kardioloq Sədaqa Sultanova, lor həkimi Yaqub Asadə həftənin 3-cü günləri reumatoloq Visalə Atakişiyev həftə içi 4 gün isə gastroenteroloq Rəşad Xamedov Yovşan klinikasında pasiyentləri qəbul edəcək. 055-558-08-09 nömrəsi aktivdir. Əlaqə saxlayın. Yovşan sağlam yaşam. Digər təşəkkürüm
Mahir Meyve Salonu adı. Heydər Əliyev Prospekti bir ünvanda yerləşən Mahir Meyve Salonu bir-birinə gözəl meyve dəstərini həm münasib kredit şərtlərlə, eyni zamanda cibinizə uyğun qiymətlərlə əldə edə bilərsiniz. 050-634-88-09 nömrəsi aktivdir. Təşəkkürlər bütün dəstək olanlara. Bəli, və hazırda qısa reklam fasiləmiz var, amma reklamlara ayrılmadan öncə vəd verirəm. Vəd verirəm ki, ekrana balaca da yaxın əyləşəsiniz. Çünki reklamlardan dərhal sonra Nurlan Namazovun gözəl ifası ilə qayıdış edəcəyik. Kendimi
olsun. Nurlan Göysəli'den güzel bir ifa. Teşekkür ederim, var olun inşallah. Eşk olsun. Bu bu repertuarı ifa etmiştin ben verişimde. Bilirdin ki hoşuma gelir. Bəli, yeni gələndə ifa eləmişdim. Mən istəyirəm günlərdən canlı bir ifa dinləyək. Vaxtımız da var. Buyur əzizim, tam mərkəzə. Bütün ömrüm boyu yatayım.
Avazına qüvvət, günlər qüdrətli. Günlərin ifası ilə şeir demək də bir başqadır. Yoxdur məndə iradə, daş düşübdü başıma. Daş düşəydi o günə, sən çıxmışdın qarşıma. Yoxdur məndə iradə, o necə baxmaq idi. Ya o baxan gözlərə baxan göz axmaq idi. Yoxdur məndə iradə, mən adam olmayacam. Gündüz yalandan gülüb gecələr ağlayacam, mən adam olmayacam. Yoxdur məndə iradə, dərs götürən deyiləm. Mən artıq öyrəşmişəm o əzə, mən əziləm. Yoxdur məndə iradə, gec olar ayılanda. Görəsən, harda idim mən ağıl paylananda. Yoxdur məndə iradə, canımda tab qalmayıb. And içib əl bastığım başqa kitab qalmayıb. Amma son söz verirəm, sevməyəcəm nə badə. Amma yox, inanma. Yoxdur məndə iradə, yoxdur məndə iradə. Yine kumlu sahil, yine sarı bağır.
eləsin. Haray getdi. Thank you.
tövbəsi. Məndən pis yıxıldım, heç bir zaman yüksəlmədim. Düşdüm sevgi qarına, düşdüm sevgi qarına, şaxtasına, tarına. Birinci sıradakı o qızın saçlarına daraq olaydım, daraq. Bir nəğməyəm oxunan, vurma məni oxundan. Mühazirə yazanda sənin əlin toxunan varaq olaydım, varaq. Varlığımı andıran, bir baxışla donduran. Başqa şey istəmirəm, yanağını yandıran dodaq olaydım, dodaq. Gülürdün sözlərimə, indi döy dizlərimə. Gözü yaxşı görməyən qızların gözlərinə çıraq olaydı, çıraq. Sevdim xətrimə dəymişsən yaman. Sevdim xətrimə dəymişsən yaman. İçəm məni, bağışla incidən sən, inciyəm mən küsəmə. İncidən sən, inciyəm mən küsəmə. Səndən incimişəm məni, bağışla. Eşkimiz gül gül üstündə xor mənə. Günahkar var mənəm, günah edən sən, günahkar mənəm, günah edən sən, günahkar mənəm, səndən incimişəm, məni bağışla. Görəndə boran olar, qar olar, işimə
düşer de seni gönlü görenden. Saçlarıma düşer de seni gönlü gören. Daha teşekkürler bu canlı ifaya göre var ol ve ben bunu tamaşaçılarım bize bakan tamaşaçılarımızın adından tam mesuliyetimle söylüyorum ki hakikaten bugünkü verişimiz ile başlayan məqamdan bu saate kadar bize bakanlar bizden yani sizden zövq alıblar hakikaten çünkü reklamlardan önce günlerin ifası o güzel seyircahla başladı necə mikrofona Mikail, mən ümumiyyətlə deyim ki, çox şeirlər oxuyuram. Elə insanlar var da çox maraqlanırlar. Əslində xanəndələrin, məsəl üçün, ən böyük problemi nədir? Məsəl üçün, çox şeyləri öyrənə bilmirik. Təbii istisnalar var, gözəl hər gün. Əlbəttə. Yeni şeirlərə necə deyim, müraciət edənlər var. Amma böyük problem ondadır ki, çoxumuz müraciət etmirik. Amma sənin bugün dediyin şeir həqiqətən də mənim bütün... Belə deyim də, iş dünyamı altı Sonuncu şeirimdir, son yazdığım şeirimdir. Xayiş edirəm, onu mənə verəcəksin. Mütləq şəkildə. Bu məqamda təşəkkürlərimi bildirəcəm. Sas düzümünə görə həmişə olduğu kimi, Ulduzların seçimi Sulduz İmanlıyası. Bu 55-210-39-15 telefon nömrəsidir Sulduz İmanlının və Sulduzun çalışdığı studiya, komfortlu şəkildə olan Platin Studiyada. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında. Təşəkkürlər Sulduz İmanlıya söyləyirəm və Nurlan buyuracaq meydana. Canlı ifa yoxsa öz repertuarına? Allah rəhmət eləsin. Mərhum sənətkarımız Məhəbbət Kazımovun repertuarından ilk məhəbbətimi ifa edəcəm. Yeni öz repertuarı, yeni aranjmanda. Yeni aranjmanda, bəli. Buyur, sevə-sevə dinləyək. Korkma ki
məhəbbətim, sol məhəbbətim, gəlik məhəbbətim, sol məhəbbətim, ayış məhəbbətim, sol məhəbbətim, gəlik məhəbbətim, sol məhəbbətim, ayış məhəbbətim, sol məhəbbətim, gəlik məhəbbətim, sol məhəbbətim, ayış məhəbbətim, sol məhəbbətim, gəlik məhəbbətim, sol məhəbbətim. Təşəkkürlər. Çox gözəl. Yeni aranjmanda. Bəli, Mikayıl qardaş, var olun dəyərli dostlar, mənim əzizlərim. Bu mahnını mənim ifamda çox sevirlər. Yeni aranjmandır. Bizi inşallah ki, Rusiyadan izləyirlər. Şəmkirdən, Rusiyadan izləyən dostlarımız var. İmenini bu mahnıya görə. Məhz bu mahnıya görə. Məhz bu mahnını çox sevirlər həqiqətən və dəfələrcə məndən xahiş etmişdilər ki, Mikayıl bəyin verilişində bu mahnıyı ifa et. Mən də sevə-sevə ifa etdim. Onlara da salamlarımızı çatdırıram. Avazına qüvvət və mən dəyərli ansambl heyətinə təşəkkürümü bildirirəm. Başda Rauf olmaq şərti ilə Rafiq kitarada, eləcə də qarmonda İkram qardaşımız. Nağarada? Ceyhun. Nağarada Ceyhun və sintisatırda? Ramin qardaşımız. Var olun, hər biriniz var olun və eşq olsun deyirəm. Rayətdəki səs rejissorumuz, bəli. Düzdə arada əsəbləşir, amma əsəbləşirsən də arada bir də görəm ki, rayət döndü, üz döndü. Ya da rayət, səsə rayət elədiyi üçün baxır ki, biraz nizam intizamdan kənara çıxan kimi onu toplayır, rayət edir səsimizə. Bəli, vaxtımızı söyləyin, nə qədər vaxtımız var? Mən istəyirəm ki, günlərdən bir ifa dinləyək, hələ ki, reklamlara var. Günlər, buyur meydana. Elə qəribə baxdın ki, dedim, görəsən, öz repertuarına aid etdiyin mahnın varmı? Buyur, gəl, amma canlı ifalarda olacaq. Hələ gün hələ ardadır. Yox, onun da bir tarixi var, gün hələ ardadır. Bu deyim, sonra ifaya kesin alarıq. Demək ki, mənim atam danışır ki, deyir, o saatlar, təzə elektron saatlar çıxanda kənd yerində bir nəfər saatı bilmirmiş. O vaxtdan da, bəlkə də 50 il qabaq, bir nəfər saatı bilmirmiş, amma saatdır da taxıb, bilə-bilə gəlib bundan soruşublar ki, Kərimxan, ki, saat neçədir? Bu da deməli də saatı taxıb, baxıb qoluna, bilmirəm nədirsin, baxıb göyə, deyib, gün hələ ardadır. Ona görə də hələ vaxtımız var, gün hələ ardadır, axşama var, düzdür, gecəyə var hələ. Buyur. Thank you.
Yaşa benim halkım. Yaşa, yaşa Azerbaycan. Halal olsun. Ela. Bəli, gözəl ifalarla davam edəcək hazırda. Mən sponsorlarımız haqqında söhbət açmaq istəyirəm. Daha sonra dediyim kimi gözəl, yenə canlı ifalar olacaq. DSP haqqında danışırıq, bəli. İlk olaraq sponsorumuz DSP və artıq DSP məhsulları Binə qəsəbəsində də var. Əziz Binə sakinləri, istədiyiniz elektrik məşədə vadanlıqları DSP brendi ilə sizə daha da yaxın oldu. Binə qəsəbəsi Əli Sazadə küçəsi Köhnə Ay Marketin olduğu yerdə ideal mağazası açılıb ki, çox sərfəli qiymətlə, yəni topdan satış qiyməti ilə sizə lazım olan bütün DSP-dən təqdim olunan elektrik məişət avadanlıqları söylədiyim kimi ideal mağazasındadır. 070-777-0303 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər DSP-yə. Digər təşəkkürün digər sponsorumuz Yovşan Klinikasındadır. Klinikasındadır daha doğrusu. Yovşan Klinikası Biləsuvar şəhəri Heydər Əliyev prospekti 333 ünvanında yerləşir. Müasir tibb avadanlıqlar var, peşəkar həkimlər var və diqqət. Bugünə qədər Yovşan Klinikasında check-up mayına 170 manata idisə, artıq keçmiş zamanda qaldı bu qiymət. 100 manata check-up mayına Yovşan Klinikasında 100 manata. Eləcə də həftə içi hər gün Yovşan Klinikasında tanınmış terapevtlər Xoşbəxt xanım Ağayeva, Əlfəttar Rufullayev, Cərrah Proktolu Vagif Məlikov pasiyentlərini qəbul edir həftə içi hər gün Yovşan Klinikasında 055-558-0809 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Yovşan sağlam yaşam deməkdir. Təşəkkürlərimiz bu qədər. Reklamlardan qayıdışda ansamblın bir gözəl ifası ilə qayıdış edək. Olar mı? Odur ki, reklamlardan sonra görüşürük.
Teşekkürler. Çok sağ olun bir daha Rauf ve ansambl heyeti kollektivin her bir üzvü. Teşekkürler her birinize ki bizlerle berabersiz. Her zamanki kimi elə bugün de eşk olsun sizlere söylüyorum. Celaleddin Rumi'nin de yaxşı sözü var ki, istəyir xasiyyət dəyiş, istəyirsən əqidə dəyiş. Ama deyir olduğun kimi görün, göründüyün kimi ol. Bu daha güzel. Gelsin mahnısı. Buyur. Tamaşaçılar, mən sizlərlə bu məqamda sağollaşıram. Seyranın gözəl ifası səslənəcək. Sağ olun, salamat qalın.
Səbəb odur ki, məhəbbət əhliyəm
Ay nurla məhəbbət olmasam məndə qəribə bir alət var. Biri qaça yanımdə, hində ya firəngə gedə. Biri qaça yanımdə, hində ya firəngə gedə. Onu gətirməyəm, qollarımda qüvvət var. Əzim şikilli balam, dəsmalıya ekilli balam. Əzim şikilli balam, dəsmalı kirli balam. Bir çox xanəndələrin içindəyəm. Günlardır şikilli balam. Aman ey sənin həsrətindən, sənin dərdindən çöllərə düşmüşəm, xəbərim var mı? Çıxa bilməyirəm el arasına. Dillərə düşmüşəm, xəbərim var mı? Sənin həsrətindən, sənin dərdindən dillərə düşmüşəm, xəbərin var mı? Çıxa bilməyirəm el arasına. Çöllərə düşmüşəm, xəbərin var mı? Son gedişin bir il oldu, ay güllər. Əkdiyimiz güllər soldu, ay güllər. Axı bizə nə oldu, ay güllər. Dillərə düşmüşük, xəbərin var mı? Çöllere düşmüşem, haber var mı? SP Elektroniksin Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla axşamdan axşama bitdi.